Değerli dostlar, əziz xalqım, bir daha hər birinizin Novruz bayramınızı, bahar bayramınızı ürəkdən təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı, bolluk, bərəkətlik arzu edirəm. Bu yeni baharın gəlişi ailənizə ruzi bərəkət, sevinç gətirsin. Dostlar, dünən keçirilən tədbir 20 Mart günü stadionda keçirilən tədbirdən danışmaq istəyirəm. Yəqin ki, bir çoxlarınız da orada iştirak etdiniz. Az da xalq yox idi. Qabal cəmaatın çox sonra toplaşmışdı. Mən dünənki tədbiri Novruz bayramı kimi qəbul edə bilmirəm. Çünki bizim bayram milli bayramımız uzun illərdir, uzun əsrlərdir, neçə min illərdir, nəsildən nəslə ötürülüb bu günümüzə gəlib çatıb. Bugünkü günlərdə də onu yaşadan bizlərik və davamlı olaraq gələcək nəsillərə çatdırmalıyıq. Bu bayramı mən ona görə öz bayramım, Novruz bayramı kimi qəbul edə bilmirəm ki, bizim o tədbirimizdə aparıcılıq öz dilimizdə olmadı. İlk açılışı yenə öncəki illərdə olduğu kimi, öncəki illərdə ümumiyyətlə rəqslərimiz yox idi, milli rəqsimiz. Mən buna dəfələrlə etiraz etmişəm. 2023-cü ildə də video çəkiliş etdim, ondan öncə də. Əvvəllər hər birimiz bilirik ki, belə sosial şəbəkələr yox idi. Ona görə də istədiyim paylaşımlar edə bilmirdim, sizinlə bölüşə bilmirdim. Nəysə, bu ildə oldu milli rəqsimiz, amma əksinə oldu, tərsinə oldu. Başlamalıydı öz milli bayramımız, milli rəqsimizlə. Bu ikinci dərəcəli tutuldu. Hər şeydən öncə bizim öz milli sərvətimiz olan dilimizə qarşı nəyə görə haqsızlığı oldu, hörmətsizliyi oldu. Bu dil tək bir mənim dilim deyil, sizlərin hər birinizin gündəlik istifadə etdiyiniz bir dildir. Ailənizdə, işdə, dostlarınızda, gəzintiyə çıxan zaman istifadə etdiyiniz dildir. Biz ailəmizdə, gündəlik həyatımızda qamar cobaru baraxar demirik. Və yaxud da ki, privet, как dela demirik. Özümüzün milli dilimiz var, milli sərvətimiz var. Dil insanın, bir millətin bir simvoludur. İnsanı tanıdan nədir? Bayrağı, dövləti, pasportu və dili. Bir dildə danışılanda, hər hansısa bir əcnəbi dildə danışıq getsin, söhbət getsin, oradan başa düşürük ki, bu hansı millətin dilidir. Düz deyilmi? Bəs bizim dilə qarşı nəyə görə belə hörmətsizlik oldu? Milli bayramımıza hətta. Bu bizim özümüzə oldu, dilimizə yox, özünə başa düşənə, budan bir şey anlayana. Orada iki gözəl gəncimiz var idi. Onlara uğurlar arzulayıram. Çox da gözəl gənclərdir, çox da gözəl danışırdılar, sözsüz, əlbəttə ki. Amma ki, belə olsa daha gözəl olardı. Qızımız, aparıcımız, qızımız danışardı, Azərbaycan dilində aparıcılıq edərdi. Oğlanımız da danışardı Gürcü dilində. Ona görə ki, bir vətəndaş olaraq, Gürcüstanda yaşayaraq və eyni zamanda orada iştirak edən Gürcü qonaqlarımız var idi. Adi vətəndaşlar var idi. Nazirimiz gəldi, merimiz gəldi, sağ olsunlar, gəldilər, iştirak etdilər. Amma ki, öz dilimizə dəyər verilmədi. Onların da iştirak etməyinə görə dəvət alınmalıydılar Gürcü dilində. Bizim milli bayramımızı onlara tanıtmaq üçün, fikrimizi onlara çatdırmaq üçün, adət-ənənələrimizi onlara göstərmək üçün əlbəttə ki, Gürcü dilində də danışıq daha da gözəl olardı. Bu, həm iki dilə hörmətlə yanaşılmış olurdu, həm hər iki millətə hörmətlə yanaşılmış olurdu, həm də daha gözəl, təntənəli bayram keçiriləcəkdi. Şəxsən mən özüm çox həvəslə, çox maraqla getmişdim, kameramı da götürdüm, çoxlarınız da gördünüz, çəkilişdə etdim. İşıqlandırmağa, ictimaiyyətə göstərməyə ki, belə bir elə-oba var, Qabal cəmaatı var, Qabal da ki, bir Azərbaycanlı olaraq qədimi, tarixi, milli bayramını yaşadır, davam etdirir. Bunu biz hər zaman qeyd etməliyik, hər zaman çəkiliş etməliyik, dünyaya çatdırmalıyıq. Amma ki, bayram
oldu 0 dərəcədə. Mənim milli bayramım öz ana dilimdə olmamağı şəxsən mənə və bir çoxlarına təsir etdi. Bir çoxları stadionu tərk etdi, çıxdı geri gəldi. Düz etdilər. Mən də yazmışdım sosial şəbəkələrimdə, TikTokdur, Facebookdur, yazdım ki, öz dilinə hörmət edən stadionu tərk etsin. Oxuyub görənlər eyni mənlə birlikdə çıxdılar, getdilər. Kimi oxumadı, görmədi, fikrimi çatmadı o insanlara, iştirak elədilər. Sağ olsun, iştirak eləyən də sağ olsun, gedən də sağ olsun. Mən kimi sonra zorakılıqla qolundan çıxıb, tutub stadiondan çıxarda bilməzdim. Və yaxud da ki, kimisə də zorakılıqla ora dəvət edə bilməzdim ki, gəlin tədbirdə iştirak edin və yaxud da ki, iştirak etməyin. Mən öz fikrimi bir millət olaraq öz dilimin müdafiəsi üçün, öz milliliyimizə, dilimizə hörmətsizliklə yanaşılmasına görə mən müdafiə etməyə çalışdım və bu bir çoxlarına da ki, yer eləyib ki, Mahir niyə belə deyir? Niyə? Mən haqsızlığa göz yummadım ona görə, dilimi müdafiə etdim ona görə. Bu bir tək mənim dilim deyil. Sizlərin də dilinizdir. Dediyim sözləri gözəl-gözəl dinləyin, Allah baş verib. Fikirləşin və düşünün. Əgər dilimiz məhv olarsa, demək biz də məhv olarıq. Bir insan tarixini bilməsin, milli dəyərlərini qorumasın, dilini qorumasın, dilimiz getsin, tariximizi bilməyək, kimliyimizi bilməyək, deyə bilərsinizmi Azərbaycanlıyam? Azərbaycanlıyam deməklə Azərbaycanlı ola bilməzsiniz. Eyni zamanda da qaballıyam deməklə qaballı ola bilməzsiniz. Qabalı, xalqı, eli, obuyu sevin, dəstək olun, qoruyub saxlamağa çalışın. Kiməsə görə, nəyəsə görə qorxaqlıq, yaltaqlıq, satqınlıq etməyin heç bir zaman. El gözü tərəzidir, el gözü hər şeyi görür. 20 minlik əhalisi olan bir qabal 19.999 nəfəri susur, bir dənə mən susmuram heç bir haqsızlığa. Düzdür, el üçün yaradılan hər şeyə də müsbət cəhətlərinə dəyər də verirəm, çalışanlara təşəkkürümü də bildirirəm, dəstək də olmağa çalışıram, amma haqsızlığa qarşı susmuram, bu çoxlarına yer eləyir. 20 min əhalinin içində bir nə söyləyən, öz fikrini çatdıran, bu bir tək mənim yox, çoxlarının deyə bilmədiyi sözləri mən deyirəm, çalışın, Mahirimizə də dəstək olun. Mən də susaramsa sizi kimi tamamilə məhv olarıq biz. Yəni mən çox da dərinliyə gəlib çox məsələlərə toxunmaq istəmirəm. Bu artıq radikallığa gətirib çıxarır. Mən də radikal deyiləm. Mən vətənimi, millətimi, xalqımı, elmi obamı sevən bir şəxsəm. Bugünkü gündə hal-hazırda 1-2 ildir vəzifədə oturanlarımız var. Amma Mahir artıq 20 ildir bu el-oba üçün, bu xalq üçün hər yerdə, hər zaman susmadan, gözünü, qulağını yummadan sözünü deyir. Deyə bilmirsinizmi? Sözünüzü deyəninizə heç olmasa dəstək ola bilir. Yoxsa ki, qalxıb deməyin ki, bu niyə belə dedi, bu niyə belə yazdı, bu niyə video çəkdi. Mən bu video çəkib bloger deyiləm, nə baxış üçün, nə bəyənmək üçün, nə də özümü kiməsə sevdirmək üçün çəkmirəm. Mən özümüzü müdafiə etməyə çalışıram, xalqımı müdafiə etməyə çalışıram. Düşünsəniz, o bayramda nələr baş verdi, hər şeyi görərsiniz. Mənim gözəl elimin, obamın gözəl şəxsləri var, ziyalıları var, yazıçıları var, pedaqoqları var. Onlar qaldı ikinci dərəcəli insanlar oldu birinci dərəcəli. Nəyə görə olmalıydı? Bunu kim edən? Nədən qorxuruq? Kimdən qorxuruq? Bizim üstümüzdəki qara qüvvə nədir? Bizi əzən nədir? Niyə əzilməliyik? Biz qalib bir millətik. 30 illik problemi 44 günə həll edən millətik. Bunu düşünün. Tək Qarabağ məsələsində yox. Tarixlər boyu, əsrlər boyu okeanın bu tayına, o tayına sözümüzü deyən millət olmuşuq biz. Yenə də var sözümüzü deyənlər. Düzdür, bəziləri nəyəsə görə hardasa da susur. Eləsi var özünü kimləsə pis salmaq istəmir. Eləsi var qorxur, eləsi də var yamaq olur, qorxaq olur. Yamaq olub qorxaq olmayın. Mərd olun, düz olun, kişi olun, sözünü deyənə də dəstək olun.
Novruz bayramımızda kösə keçal oyunu oldu mu? Niye olmadı? Bu bayramın əsas simvollarından biri də o idi. Nə gəldi? Ora klonlar gəldi. Ora uşaq bağçası idi, uşaq teatrı idi, yoxsa nə idi? Belə bir böyük bayramı nəyə görə siz saldınız aşağı səviyyəyə? Təşkilatçı kim idi? Niyə belə təşkil etdi? Yenə deyirəm, bizim ali savadlı o qədər şəxslərimiz var. Ad çəksən burada deyərsiniz ki, onu reklam edir. Mən heç vaxt reklam etmirəm. Nə də reklamist deyiləm. O qədər ali savadlı pedaqoqlarımız var, şairlərimiz, yazıçılarımız var. Adını da çəkim. Fərman Əliyev nəyə görə ondan məsləhət alınmır? Belə bir insanlarımızdan, ziyalımızdan, publistik, şair, yazıcı bir insandır. Eyni zamanda Əliyar Əliyevdən niyə? Niyə onlar bu ssenariləri niyə təşkil etmir? Niyə onlara söz verilmir? Niyə onlar irəli çəkilmir? Nəyə görə? Ziyalım qalıb Belqradda ikinci dərəcəli şəxslər olub birinci dərəcəli. Niyə? Səbəb? Sual verirəm sizə. Sualıma da cavab gözləyirəm sizlərdən. Verə bilərsiniz bu sualıma cavab? Yoxsa ki, mən o yazım sizə təsir edibdir bir neçələrinə ki, Mahir niyə belə dedi? Mahir niyə belə yazdı? Qol gücünə güvənirsiniz. Qol gücünə güvənmək lazım deyil. Başınızla işləyin. Söz deməklə iş bitmir. Söz bir havadır, bir nəfəsdir, bir səsdir. Gözlə görülmür, əllə tutulmur. Ağızdan çıxdı, uçdu, getdi. Sözdə, əməldə düz olun. Sözdə, əməldə bir olun. Bir yumruq kimi olun, birədləşin. Mərd olun, kişi olun. Qabalımı sevirəm, hər birimiz deyirik, xalqımı sevirəm. Bu idi bizim qabal sevgimiz. Bu idi bizim xalq sevgimiz. Belə sevgi deyil. Yenə deyirəm, sözlə deməklə sevgi olmur. Mövzudan kənar çıxın. Axılı şüuru inkişaf etməmiş, sevginin nə olduğunu bilmir bir qıza və yox da ki, qız olana aşıq olur, gözəlliyinə vurulur, sevirəm deyir. Bax, elə bir məsələdir bu. Amma sevginin nə olduğunu bilmir, gözəlliyə vurulur, nə bilim, ya maşınına vurulur, ya puluna, parasına, imkanına vurulur ki, gözəl qızdır, gözəl oğlandır, sevirəm deyir. Bax, bizim bu qabal sevgimiz, millət sevgimiz bu oldu. Hani bizim milli dəyərlərimiz harda qaldı? Mədəniyyətimiz harda qaldı? Tariximiz harda qaldı? Kimliyimiz harda qaldı? Nə deyim? Suallar verirəm, suallarıma da cavab istəyirəm. Cavab verə bilirsiniz mi? Yoxsa mənim yazıma, dediyim sözə incimək lazım deyil. Mən yazanda, çəkəndə, danışanda radikallıq etmirəm, çevriliş etmirəm, millətçilikdən danışmıram. Nəyisə alt-üst etmək istəmirəm, düzgünlüyə gedirəm. Haqqımızı müdafiə edirəm. Hüquqlarımızı qorumağa çalışıram. Kimliyimizi, millətimizi, dinimizi, dilimizi qorumağa çalışıram. Nə idi o küçələrə yapışdırılan listlər? Nə idi onlar? Novruz bayram dəvət edirik 11 saatdan. Ora yazmaq lazım idi. Novruz bayramına dəvət edirik saat 11:00-da başlayacaq. Bunu yazmayla problem işi idi. Problem işi idi bunu yazmaq. Yazılıb, səhv yazılıb. Qeyri-millətin nümayəndəsi ola bilərdi onu yazan, dili bilməyibdi. Səhv yazıb. O onu yapışdıranın gözü hara baxırdı. Və bu cəmaət niyə sustular? Niyə onu qopardan olmadı? Nəyə görə? Kəndin rəhbəri var, xalqın elçisidir, xalqın sözünü yuxarılara çatdıranımızdır. Niyə o xalqını müdafiə edə bilmir? Nəyə görə? Sabah gedim, mən də deyim, mən də vəzifə istəyirəm, gətirin bir vəzifə verin. Mən də əlimi ayağımı üstə qoyum, oturum orada.
Saat 9-da gəlim, baxım saat 6 olacaq, çıxım gedim evimə yatmağa. Ayın 15-20-si, 1-i, 30-u gəlsin, aylığımı alacağım. Ona görə gəlir vəzifəyə gələm. Düzgün hərəkətim oldu bu bizə qarşı. Bu oldu bizə qarşı möhkəm bir udar. Kimliyimizə, mədəniyyətimizə də qarşı, millətçiliyimizə də qarşı, dilimizə də qarşı möhkəm udar oldu. Hörmətsizlik oldu. Biz elə bir millətik. O dərəcəyə düşəsi bir millətik biz. Biz tarixlər boyu sözümüzü demişik, tarixlər boyu dünyaya meydan oxumuşuq. Cavanşiri, Koroğlusu, Nadir Şahı olan bir millətin nəvələriyik, nəticələriyik, davamçılarıyıq biz. Onların ruhları qarşısında utanmadınız. 44 günlük müharibədə 30 min şəhid, 3 min şəhid verdik, üzr istəyirəm. Biraz əsəbləşdim, bağışlayın. 3 min şəhid verdik. 3 min şəhidin ruhu qarşısında utanmadınız. Əgər Qarabağ, Azərbaycan əksinə olsaydı, qalib olmasaydı, məğlub olsaydı, bizi bilirsiniz, dünya Azərbaycanlıları nə edərdilər, harada yaşamağımızdan asılı olmayaraq hamımızı ilə sıxardılar. O şəhidlərin qanı qarşısında, ruhu qarşısında biz borcluyuq. O qazilərin, o veteranların qarşısında biz borcluyuq. Onlar bizim başımızı ucaltdılar. Onlar müasir dövrün Babəkidir, Koroğlusudur, Cavanşiridir, Nadir Şahıdır. Tarix təkrarlanır. Hər 100 ildən, 1000 ildən bir tarix təkrarlanır. Nə olub bizə? Harada biz günah etdik ki, bu günlərə gəlib düşürük? Harada biz günah etdik ki, bu günlərə gəlib düşürük? Niyə birimizə dəstək ola bilmirik? Öndə gedənimizi də vurub yıxmaq istəyirik. Nəyə görə? Öndə gedənə dəstək olun, o getsin, sonra məni çəkəcək. Mən başqasını, başqası da başqasını. Biz ancaq öyrənmişik girənliyə, öyrənmişik yaltaqlığa, öyrənmişik qorxaqlığa, öyrənmişik yamaq olmağa. Əlbəttə ki, sözlər çoxlarına şamil deyil. Bəzilərimizə şamil olan bir sözlərdir bu. Ümumi xalqın adına danışa bilmərəm. Var, yaxşımız da var, pisimiz də var, mərdimiz də var, namərdimiz də var. Sözünü deyənimiz də var, qorxağımız da var, satqınımız da var. Meşə çaqqalçısı olmaz. Bizim bu tədbirdə bizə qarşı çox siqnallar oldu. Yəni kimsə gördü, bir nəticə çıxara bildi, başa düşdü, bilmirəm. Sədr qaldı bir kənarda, Mədəniyyət Naziri, merimiz gəldi bayramın, Novruz bayramının simvollarından biri olan tonqalı mer və nazir alışdırdı. Tonqalı. Niyə? Mənim sədrim niyə kənarda qaldı? O deməkdir ki, sən heç kimsən, səlahiyyətin yoxdur, sən heç kimsən. Sədrimizdir, Allah canını saylasın, bizə Beylobanın sakinləri. Sözümüzü çatdırsın, sözünü desin, biz də şəxsən mən başda olmaq şərti ilə biz onun arxasında ayağında olaq. Yoxsa orada bir paya yox idi, bir ağac yox idi, ona da vermək, o da gəlir. Tonqalı alışdırmağa yox idi, bir ağac tapılmadı. Mənə desirlər, evdən gətirərdim. Özümlə götürərdim, gedərdim. Mən və bir çoxları, aslında burada ad çəkib demək istəmirəm. Mən və bir çoxları bu tədbiri Novruz bayramı kimi qəbul etmirik, edən də deyilik. Bu Novruz bayramı oldu 0 dərəcədə. Dilimizə qarşı hörmətsizlik, kimliyimizə qarşı hörmətsizlik, mədəniyyətimizə qarşı hörmətsizlik. Yenə deyirəm, danışardı, orada paracanın biri Gürcü dilində, biri danışardı Azərbaycan dilində. Yora toplaşan qabalların %50%-i orada nə danışdı aparıcılar, onu başa düşdülərmi Gürcü dilində? Əlbəttə ki, yox. Bizim kəndin bir 50-60, hətta çox 70% Gürcü dilini bilməyənlər var. Ancaq qamarca var, o qorxar, qarqat, rağirs, başqa heç bir söz. Bilməyənlərimiz var. Biz bir vətəndaş olaraq dili mükəmməl bilməliyik. İkinci bir ana dili kimidir o bizə? İkinci bir ana dili kimidir? Mən özüm Gürcü dilini oxumaq, öyrənmək üçün
Öz Qabalota məktəbindən çıxdım, getdim Baysman məktəbində oxudum. Nəyə görə? Gürcü dilini öyrənmək üçün. Niyə? O da vətəndaşam, burada yaşayıram. Mən bir tək gürcü yox, 6-7 dil bilirəm. Mən sərbəst tərcüməsiz danışaram da özümü müdafiə də edə bilirəm. Nəyə görə? Niyə belə oldu? Mənim bu çıxışım, danışığım gürcü dilinin əleyhinə deyilim. Vətəndaşıq, dövlətdə yaşayırıq. İkinci bir ana dili dərəcəsində, səviyyəsində biz onu tutmalıyıq, öyrənməliyik, bilməliyik. Niyə aparacağım bir Azərbaycan dilində, bir gürcü dilində demədim? Bəlkə Azərbaycandan, Mədəniyyət Nazirliyindən bizdən tələb edirlər. Ey Azərbaycanlılar, Qabal sakinləri, oranın təşkilatçısı, rəhbəri, sədri və yaxud da ki, alısı, vəlisi bayram təşkil etdiniz, orada yaşayırsınız. Göstərin o materialları bizə göndərin. Material da sırf gürcü dilində. Nə deyərdilər bizə? Biz gürcüləşmişik. Demək biz millətçiliyimizi itirmişik, Azərbaycanlı deyirik, unutulmuşuq artıq. Olmuşuq gürcü. Eləm? Var, mənim də var çox dostlarım, gürcü dostlarım, ailəvi gediş-gəlişimdə var, sinif yoldaşlarımda var, vəzifədə oturanlar da var. Gözəl də münasibətim var. Nə olsun? Onlara sağ olsun öz yerində, mən də sağ olum öz yerində. Bu mənim milli bayramımdır. Novruz bayramı. Yorqoba deyil, Pasxa deyil və yaxud da ki, başqası deyil. Ailəvi gediş-gəliş etdiyim gürcülər var. Novruz bayramı olur, təbrik edirlər. Oruç bayramı olur, zəng edib təbrik edirlər. Ad günüm olur, təbrik edirlər. Qarşılıqlı olaraq mən də onların bayramlarını təbrik edirəm, gedirəm də gedən vaxtlarım da olur, çata bilmədiyim vaxtlarım olur, zənglər. Və eyni zamanda sosial şəbəkələrdə öz təbriklərimi mən çatdırıram. Qeyd edirəm. Və bizə qarşı olan bu hörmətsizlik nə idi? Fikirləşib, xəyallara qalmayın. Biraz gözü açıq olmaq lazımdır. Diqqətli olmaq lazımdır. Özümüzü müdafiə etməyi bacarmalıyıq, bir-birimizə dəstək olmağı bacarmalıyıq. Yoxsa ki, bir-birimizi əyməməliyik, bir-birimizi yıxmamalıyıq, bir-birimizi satmamalıyıq. Mən əyilsəm, demək başqası əyilir, o birisi əyilir, bu birisi əyilir. Yəni, özüm misal çəkməyim, sizi deyim. Sizlərdən biriniz əyilsiniz, bir əylə gedərik. Amma birimiz nə qədər qalxarıq, qalxana da dəstək olarıq, irədiləşərək bir yumruq olarıq, yumruq kim olarıq? Onda biz mərd, məğlub edilməz bir millət olarıq. Məğlub olmaq lazım deyil, həmişə qalib olmaq lazımdır. Çünki bizim keçmişimiz heç vaxt məğlub olmayıb. Olan vaxtlarımız da elə bax bu parçalanmalardan baş verir. Bir-birini satmaqdan, bir-birini əyməkdən. Tarixlər boyu Nadir Şahın dövründə birlik olsaydı, ona dəstək olsaydılar, onun davamçıları Azərbaycanı parçalamağa çalışmasaydılar, dünyanın bu dəqiqə 60% Azərbaycan olmuşdu. Dünyanın ən böyük ölkəsi idi. Azərbaycan xalqını siz yoxsa az mı görürsünüz? 60 milyon əhalisi olan 60 milyon bir xalqıyıq biz dünyada. Yəni, şərt o deməkdir ki, Azərbaycanda yaşayır. 10-11 milyon Azərbaycandadır, 1 milyonu Gürcüstandadır. Buradan bura bizim sayımıza düzgün demirlər. Nəyə görə demirlər? Ona görə demirlər ki, 3-cü prezidentin zamanında, Mikhail Saakashvilinin vaxtında elə bir iddia irəli sürüldü ki, Gürcüstanda yaşayan biz Azərbaycanlıların əhali sayına, çoxluğuna görə Azərbaycan dili ikinci bir dövlət dili statusu alsın deyə elə bir müraciət oldu. Oradan cavab verildi ki, əgər sayımız 1,5 milyon olarsa, ikinci dövlət dili Gürcü dilinə bərabər Azərbaycan dili olacaq. Bax, ona görə bizim hər yerdə sayımızı az yazırlar ki, biz o ikinci dövlət dili statusunu ala bilməyik ona görə. Bilirsiniz, mənim əzizlərim. Yəni, çox məsələlər var, çox dərinliyə getmək istəmirəm. Getsəm, ağızdan gözəllər deyəcək, Mahir radikaldır. Mahirlə mən çevriliş edəndir, nə bilim mən nədir. Əgər mənim fikirlərim, ifadələrim sizə düzgün çatırsa, o deyil mənim fikrim. Nə də məqsədim o deyil. Bilirsiniz.
Elə yollara yapışdıran listləri mən görəndə bildim ki, yazılıb ki, dəvət edirik. Elə mən listləri görəndə mən başa düşdüm ki, bu tədbir nə səviyyədə keçəcək. Elə düşündüyüm kimi də oldu. Amma mən çox maraqla getmişdim. Kameramı da götürdüm. Bu yağışın, yağmurun altında islana-islana mən evə suyun içində gəldim. Mən oraya özüm reklam etməyə gəlməmişdim. Mən gəldim orada toplaşan cəmaatı çəkməyə, milli bayramımızı çəkməyə, ora gələn qonaqları çəkməyə, sədrimizi çəkməyə, işıqlandırmağa. Amma gözlədiyim kimi olmadı. Orada çəkirəm. Sədr də mənə deyir, aşağı düş, orada nazirdir. Düş yerdən çək. Olsun da nazir. Mən nazirlərlə görüşüm olanda, çəkilişim olanda siz vəzifədə yox idiniz. Yenə deyirəm, 20 ildir mən sözüm deyə gəlirəm. 20 ildir çox tədbirlərdə iştirak edirəm. Şərt o demək deyir ki, vəzifədə yoxam. Nə olsun? Vəzifədə olub, iş görə bilmirəmsə də, bu vəzifə mənə lazım deyil. Mən heç olmasa vəzifədə olmasam da xalqımı, millətimi müdafiə etməyə çalışıram. Mənə hər hansısa bir səlahiyyətin verilməyi lazım deyil. Ən azından öz sözümü, öz ifadəmi sərbəst şəkildə deyə bilirim. Belə işlər mənim əzizlərim. Bu günə kimi nə olub? Olan olub, gedən gedir. Bayram idi, bayram getdi. Heç olmasa bu gündən sonra bir-birimizə dəstək olaq, bir-birimizə arxa olaq, bir-birimizi əzməyə çalışmayaq, bir-birimizi taftalamağa çalışmayaq. Dilimizi də qoruyaq, dinimizi də qoruyaq, millətçiliyimizi də, kimliyimizi də qoruyaq. Belə olsa daha gözəl olar. Əgər bir-birimizə dəstək olsaq, hər birimiz birinci olmuş olaraq, hər birimiz öndə getmiş olaraq, hər birimiz vəzifə başçısı olmuş olaraq, əgər bir-birimizə dəstək olsaq, bir yumruq kimi birləşsək, bir ağızdan sözümüzü desək, el arasını tərəddüdlər, çəkişimizi bir yerə vursaq, onda hər şey daha gözəl olar. Hamımız da birinci olmuş olaraq, hamımız da vəzifə başında oturmuş kimi olaraq. Yoxsa uçurmaq, dağıtmaq, bir-birimizi əzmək lazım deyil. Bu Qabal elində çoxdur belə problemlər, toxunulası, söylənilası, çox sözlər var. Gerək 1000 saatlıq mən çəkil çəkəm. Hər problem, hər məsələyə toxunası olsam, bəlkə heç ömrüm də yetməz. Adi hal-hazırda Ramazan ayıdır. Yeri gəlmişkən fürsətdən istifadə edib hər birinizin orucunuzu Allah qəbul etsin. Təbrik edirəm. Ramazan ayınızı da həqiqətən gözəl aydır. Həm Novruz bayramı, həm dini bayram, həm milli bayram üst-üstə düşür. Hər birinizin bir daha Novruz bayramınıza təbrik edirəm. Hər birinizin oruç bayramınıza təbrik edirəm. Allah tutduğunuz oruçlarınızı, qıldığınız namazları qəbul etsin. Allah hər birinizə günahlarımızdan keçsin, bağışlasın. Hər birinizə uzun ömür, can sağlığı və biraz da mərdlik versin. Eyni kənddə Eldobada yaşayırıq. Bir millətik, bir kəndçiyik, bir millətik. Fərq etməz. Biz hara getsək qaballıyıq deyirik. Mən 10 il, 13 il Qazaxstanda yaşadım. Soruşurlar, haralısan? Gürcüstan. Gürcüstan qabal deyirdim. Qaracalar demirik. Fərqi yoxdur Qaracalar, fərqi yoxdur Qabal, fərqi yoxdur Uzuntalar, fərqi yoxdur Gəncəli. Qabal kəndi 4 hissədən ibarətdir. 4 qardaşdan ibarətdir. Amma biz 4 kənd ağız birliyi edə bilmirik. Niyə? Yəni, toxunmaq istədiyim məsələn birindəki mövzudan çıxıb dini məsələləri deyim. Ona görə yeri deməyə də bugünkü günümüzdə də oruç bayramıdır. Oruçluq Ramazan ayı başlayır. Deyək, elin o başı, bu başı olmaz. O başı da bizimdir, bu başı da bizimdir. O baş deyildi, bu baş deyildi. Bir tərəfdə oruç Ramazan ayı başlayır ayın 1-də, bir tərəfinə başlayır ayın 2-də. Niyə? Sual verirəm sizə, niyə? Ramazan ayı olur.
Allah qəbul etsin. Əzan çəkilir. Ramazan bayramlığı keçirilir. Ayın sonunda. Deyək ki, ayın sonudur, 30'unda bitir Ramazan ayı. Diyelim bir tərəf 30'unda qeyd edəcək, bir tərəf də aprelin 1'ində. Yəni bu çox illərdir belə olur. Niyə? Səbəb nədir? Niyə parçalanırıq? Allahın bizə buyurduğu şərtinə şərt qartırıq. Bu dövlət konstitusiyası deyil ki, kim gəldi vəzifəyə özündən yeni qanun şey eləsin, əlavə etsin və yaxud da ki, qanun dəyişsin və yaxud da ki, qanunu götürsün. Dünya yaranandan dünyanın sonuna qədər Allahın bir şərti, bir kitabı var, bir peyğəmbərimiz var, bir Allahımız var. Dinin, millətin fərqi yoxdur. Siyasətdir bu insanları parçalayan. Din də artıq siyasətə çevrilir. Niyə? Niyə bizim milli bayramlarımız, dini bayramlarımız eyni vaxtda qeyd edilmir, eyni vaxtda başlamır, eyni vaxtda bitmir? Nəyə görə? Yoxsa bu sünni-şiə məsələsidir. Əgər sünni-şiə məsələsidirsə də bir sual gənə verin. Sünninin və şiənin Allahını, peyğəmbərini və kitabını mənə göstərin. Əgər fərqli Allahı, fərqli kitabı, fərqli peyğəmbəri varsa da, bugündən ağzımı bağlayayım, bir daha ağzımı açmayayım, susum oturum. Bir Allahımız, bir peyğəmbərimiz, bir kitabımız var. Bir qanunumuz var. Özümüzdən qanun niyə əlavə etməliyik? Yas yerlərinə toplanır. Ehsan verilir. Allah özü bağışlasın sözümə görə. Artıq elə olub ki, yas mərasimi ilə toy mərasimi fərqləndirən bir orada olmayan şərabdır, damada musiqiçidir. Niyə o səviyyəyə gəlib çatmışıq biz? Parmaq basmağa yer olmur stolda. Yas mərasimində niyə? Ev sahibi yazıq deyil. Ölü sahibi yazıq deyil. Həm doğmasını itirir, həm o qədər xərc çəkir. İsrafçılıqdır, bu israfçılıq edir. Mənim din xadimlərim hara baxır? Niyə bunu götürmürlər? Tək din xadimi yox. Yəni din xadimi sabah gəlsin, oxuduğu suruyu əksini oxusun, başqa cür desin, bir əlavə etsin və ərəb dilindədir. Ərəb öz dilini düzgün bilmir. Bizim mollalar bilir onun Quran açmasını, tərcüməsini. Bildiyi sözlər də var, suralar da var, bilmədikləri də var. Yəni ərəbçə olsa da heç ərəbin özü də bilmir o Quranın tərcüməsini. Gəlsin bir molla sabah əlavə etsin, biz də onun dalla düşüb getməliyik mi? Getməməliyik. Bilməliyik, öyrənməliyik bir müsəlman olaraq. Dinimiz nə buyurur, şərtimiz nə buyurur, şəriətimiz nə buyurur? Bu şeyləri niyə bilməməliyik biz? Adımıza müsəlman qoymuşlar, deyir, elhamdülillah müsəlmanam, üzümüzə salavat çəkim, onunla müsəlman oluruq mu biz? Olmuruq, onunla müsəlman olmuruq. Videonun başlığında dediyim ki, Azərbaycanlıyım deməklə Azərbaycanlı olmaq olmaz. Eləcə də müsəlmanam deməklə müsəlman olmaq olmaz. Müsəlman olmaq üçün müsəlmançılığını göstərməlisən. Allahına, o da mənə yox, başqasına yox, bir-birimizə yox. Allah hər şeyi görəndir, eşidəndir. Mən otağın içindəyəm, yoldan 100 adam gəlib gedir. Məni nə görür, nə eşidir. Hal-hazırda nə etdiyimi heç kim görmür, bir Allahdan başqa. Allah hər zaman görür, gecə də, gündüz də, açıqda olsaq da, örtülü yerdə olsaq da, görəndir, eşidəndir, duyandır, biləndir. Niyə bu israfçılığa son qoyulmur? Yas mərasimlərində, nəyə görə? Deməli biz Allahın qanunlarına qarşı zidd gedirik və əlavələr edirik. Mən Quranın tərcüməsini götürmüşəm, oxuyuram, bildiklərim də var, oxuyub bildiklərim də var, hələ ora çatmadı, sona qədər çatmamışam. Bilmədiyim şeylər də var. Quranın əsas kim üçündür? Biz dirilər üçündür, ölü üçün yox. Ölüb gedən adama nə qədər istəsən, deyə Quranı eşitmir, öldü, getdi. Haqq dünyasındadır. Ölmüş insana söz deyə nə işidir? Quran bizə nəyi buyurur?
düz ol, pak təmiz ol, kimisə haqqını yemə, zina etmə, israfçılıq etmə, oğurluq etmə, pis yollara düşmə, pak təmiz ol. Təmiz bədənin, təmiz ruhun olsun. Onu buyurur din. Başqa nə istəyir bizdən? Heç bir şey. Elə bil ki, bir dənə Allah hər bir sürücüləri qorusun. Yol hərəkət qəzasında baş vermiş, ölmüş bir sürücüyə gəlsən yol hərəkət qaydalarını öyrət. Öləndən sonra sürücü də getdi, tap stolbaya girdi, nəyəsə girdi, öldü. Ölübdür, bu insanın canı yoxdur. Beyin işləmir, uçub beyin. Yəni ruhu bədənindən çıxıb. Ona yol hərəkət qaydalarını öyrət. Öyrənəcəkmi? Yox. Bax, Quran da elə bir şeydir. Biz ölüb getdikdən sonra onun bizə heç bir faydası yoxdur. Biz sağ ikən onu oxumalıyıq, öyrənməliyik, orada olanlara da əməl etməliyik. Başqa heç bir şey. Çox gözəl, çox sadə dinimiz var. Dövlət qanunları, dövlətin konstitusiyasında haqsızlığa qarşı cəzalar var. Dövlətdə qeyri-qanuni işlərə qadağalar qoyur. Eləcə də dinimizin öz şərtləri, öz qanunları var. Düz olmağa, düzgün olmağa. Başqa heç bir şey. Sadə, elementar, gözəl bir dinimiz var. Qanmayanı qandırmağa çalışmağın bir mənası yoxdur. Sağ olun, sağlıqla qalın. Öpürəm sizləri. Bir olaq. Ən əsasından bir olaq, bu yumruq kimi. Tək barmaq heç bir ağırlığı götürə bilmir, tək barmaq heç edə bilmir. Amma bir ədləşəndə yumruq olur. Ağırlıq da götürür, vurub dağıda da bilir. Tək barmaq yox. Belə də biz insanlar nə qədər bir olarıq, bərabər olaraq, birimizə dəstək olaraq çox şeylər görərik. Çox işlər yaradarıq. Sağ olun, var olun, bağrımı basırın. Gələn görüşlərə dək. Qoy hər zaman bu gündən sonra istəyirəm gözəl şeylər çəkim. Hər çəkilişimdə onu arzulayıram. Amma hardasa nəsə bir minus baş verir, toxunmalı oluram. Sağlıqla qalın.